Mustafa Kemal Atatürk, Türkiye Cumhuriyeti'nin kurucusu. Rumanya'nın paytaxtı Buxarest'te Mustafa Kemal Atatürk'e ebedi yaşayan Türk liderine büst koyublar. Düz şəhərin mərkəzindədir, belə bir gözəl yerdə. Azərbaycanda Əliyevlər rejimi o KGB generalı, Moskva uşağı, Kreml adxodu Heydər Əliyevi dahi Atatürk'lə müqayisə edirlər. Dahi Atatürk'ün dırnağı ola bilməyən KGB generalı Heydər Əliyev burada, bu Buxarest'te hansısa mərkəzdən bir kilometr uzaqda, 1 saatlik uzaqda yerləşən bir parkta gizlədiblər və o heykelin ora, o büstün, o Heydər'in büstünün ora qoyulması üçün 2004-2005-ci ildə 6 milyon dollar Buxarest burgomistrinə rüşvət veriblər. Hələ də durur. Söz verirəm ki, o Heydər Əliyevin büstünü mən aşıracağım burada Buxarest'te. Dahi Atatürk ebedi yaşayacak. Heydər Əliyev Atatürk'ün dırnağı ola bilmezdi. Çünkü o KGB adxoduydu, Rusya'ya hizmet edirdi, Moskva'ya hizmet edirdi. İlxoz Kolxozoviç Komsomolski. Senin ailene, sana ait ne varsa hamısı məhv olacak. Çünkü senin ailen rejim kurup, sen Moskva'nın uşağısan, komünist qırım qırtısının oğlusan, siz hamınız adxodsunuz. Bu kadar. Kat.